söhbət eləyim, söhbət görsün. Bu günün sonunda möhkəm gülsün. Gözləmə eşq sənə göydən düşsün. Özdəki vızvat nömrən düşsün. Uzanır söhbət 5 gün gedir. Kafedən ev bizə leşin gedir. Nə oldu ki təzə başlamışdı? Bu qızlar evindən leşin gedir. Edir başqada parti şu takda babak bizə arxada tapdıydı marka makarona arxalanar. Kimindən çıxardıb səmaya tuşlayıb daka daka ey ey. Hələ sənə təb gəlməyib. Mənə yarımsıq qadınlar tən gəlməyib. Masanın üstündə dişlənmiş alma var. Bax ona gör mənə zəng gəlməyib. Eşdə yandı kimi kəndir astı. Divar qalmadı bütün kəndi yazdı. Məzun Leyliyə baxı baxı yet eləyir. Mesaj döşüyür ama Leyli yazmır. Rapper çoxdur, qeydir azdı. Sizə bir gün bəsdir, bizə 5 gün azdı. Könlərə könəli besən yazmır. Asi ki deyirdilər bizə rap bir azdı. Sizdə reyting azdı, sizdə reyting azdı. Cem Yılmazdı, sizdə seyfin azdı. Həyatım futboldu, evim pastı. Ala oynaya bilsəydin, eyb olmazdı. Mənim mailim bastı, bunu xeyli yazdı. Bu bir reyter azdı, daha ehtirazdı. Onun beyni pastı. Vəziyyət necədir ki, oynamamdı. Prosta eyni tastı.